Hoş gördük dostlar. Bugünlerin biz Big O Notation veya Böyük O Notasiyasından danışacağı məlumatı mən ekranda gördüğünüz kitaptan götürürüm. İzleyicimiz tərəfindən məsləhət bilinən bir kitabdır. Kitab pulsuzdur. Linkini təsvir bölməsində qeyd edəcəm. İsteyenler oxuyabilir. Kitab ingilis dilindədir. Hər halda mən bunu Azərbaycan dilində sizə təqdim edirəm. Və bütün kitabın bütün yazıldıqlarını mən sizə əlbəttə ötürə bilməyəcəm. Əlbəttə kitabda yazılan daha maraqlı və daha çox məlumat ala bilərsiniz. O zaman məsləhət görürəm həmin kitabı oxumağa. Hər halda keçək Big O Notation-a. Big O Notation alqoritmin effektivliyini göstərir və O mötərizədə N kimi adətən təsvir olunur. Ümumiyyətlə, müxtəlif alqoritmlər üçün müxtəlif formada təqdim oluna bilər. Misal üçün, binary search alqoritmi üçün O logarifm 2N təqdim olunacaq və bu cür hallarda, yəni bu cür formatda digər alqoritmlər üçün də təqdim olunur. Biz hələlik binary search keçmişik və ona görə onu burada misal kimi mən qeyd edəcəm. Nəzərə çatdırım ki, logarifm 2N özü, yəni hamısı birlikdə addımların sayını göstərəcək. O n faktorial, n faktorial adımlarının sayını göstərəcək. N isə burada bizim çoxluğun elementlərinin sayını göstərir. Yəni çoxluqda nə qədər element varsa, onu n kimi təsvir edə bilərik. Hal-hazırda nəzərinizə çatdırım ki, bizdə ümumiyyətlə Big O Notation alqoritmin nə qədər tez işləməsini göstərəcək. Yəni, sürətini göstərməyəcək. Ona görə biz O5 yazırıq, O6 yazırıq, O7 görürük. Bu deməkdir ki, alqoritm 7 addıma bizə nəticəni göstərəcək. Və eyni halda məlumat verim ki, Big O Notation ən pis halı təqdim edir. A worst case runtime deyirlər buna. Ən pis halı təqdim etməyi də o deməkdir ki, əgər biz alqoritmdən istifadə ediriksə, ən pis halda bizə, misal üçün, 7 addım lazım olacaq. Əgər o mötərizədə 7 yazılıbsa, yəni ən yaxşı halda bu başqa bir addım sayı da ola bilər, 3 ola bilər, 2 ola bilər, 1 ola bilər. Fərqi yoxdur. Ən pis halda bizdə nəticə o mötərizənin içində, yəni formulasına uyğun, n logarifm 2n, ona əsasən addımların sayı göstəriləcək. Deməli, mən həm bu günlərim binary search-də istifadə etdiyim çoxluqdan istifadə edəcəm və burada mən sizə simple search və binary search-ü qeyd edirəm. Sol tərəfdə simple search-dür, sağ tərəfdə binary search. Yuxarıda bizim çoxluğumuzdur. Çoxluqda yuxarı tərəfdə qeyd olunan çoxluğun elementləridir. Aşağıda qırmızı rənglə qeyd olunan elementlərin indeksidir. Yəni bizim çoxluqda 24 dənə element var. 0-dan 24-ə qədər indekslərini qeyd etmişik. Bu o deməkdir ki, bizdə simple search olan vaxtı, əgər biz 386 rəqəmini axtarırıqsa, yəni ən pis halda ən axırıncı rəqəmi axtarırıqsa, ən pis halda bizə 25 addım lazım olacaq. Çünki 25 dənə element var. 0-dan başladığına görə, 24-də bitdiyinə görə 25 element olur və bizdə Big O Notation bunu O25 kimi təqdim edəcək. Binary search-də isə O logarifm 2.25 olacaq. Bu da təxminən 4.5 alınır cavab, təxminən 5-ə bərabərləşdirilir. Yuvarlamanla biz 5 addıma həmin bu 386 elementini tapmış olacaq. Binary search-dən istifadə edərək. Ümumiyyətlə, simple search və binary search-ün fərqini sizə göstərmək istəyirəm. Məqsəd ondadır ki, əgər bizdə 24 element olursa, yəni elementlərin sayı 24-ə bərabərdirsə, o zaman bizdə 24 addıma alqoritm ən pis halda tapmış olacaq, o 24 yazacaq. Binary search-də isə bu logarifm 2.24 olacaq, hansı ki bərabərdir o 4.5-ə və ya 100 element olarsa o 100 olacaq, yəni 100 addıma tapır. Binary search-də isə bu 6.6 addıma tapır. Simple search-də 1000 element olarsa bunu 1000 addıma tapmış olacaq ən pis halda və binary search isə bunu ən pis halda 10 addıma tapmış olacaq. Təxmini götürsək ki, 1 addım 1 millisaniyə bərabərdir. Elə çıxır ki, bizim simple search-də 24 millisaniyə birinci hal üçün, 100 millisaniyə ikinci hal üçün və 1000 millisaniyə üçüncü hal üçün istifadə olunur. Binary search-də isə bunu yuvarlasa 5 millisaniyə, 7 millisaniyə və 10 millisaniyə olacaq. Və bunları biz müqayisə etsək, elə görsənir ki,
İlk defa biz 24 element götürende bizim binary search'ümüz 5 defa simple search'ten test işleyip ama 100 element götürdükte biz görürük ki 14 defa test etmiş olup ve 1000 element götürdükte biz görürük ki 100 defa test etmiş olur. Bu demektir ki bizde Big O notasiya esasen bizim algoritmin işlemesi daha çok element olduqda daha da effektiv olur. Düşünürüm hələli bu kadar. Dikkatiniz için teşekkür ederim. Big O notasiya hakkında biz yakin ki yeniden danışacağız. Sağ olun.